Beynəlxalq Jurnalistlər Müdafiə Komitəsi jurnalistlərlə bağlı 2012-ci il üçün hesabatını açıqlayıb. Hesabatda dünyada həbs olunan jurnalistlərin sayının 1990-cı ildən bəri rekord səviyyəyə çatdığı bildirilir. 2012-ci ildə bütün dünya üzrə həbsdə olan jurnalistlərin sayı 232 nəfərə çatıb ki, bu da 2011-ci ilin göstəricisindən 53 nəfər çoxdur. Jurnalistlərə qarşı ən çox irəli sürülən ittihamlar dövlət əleyhinə fəaliyyət, terrorizm, xəyanət və pozculuq fəaliyyəti ilə bağlı olub. Dünya üzrə 63 jurnalist ilkin ittihamlar olmadan həbsə alınıb. Bu sahədə 10 ən pis ölkə qrupunu Vietnam, Azərbaycan, Efiopiya, Özbəkistan və Səudi Ərəbistanı tamamlayır. Hesabata görə Azərbaycan və Özbəkistanda hakimiyyət ən azı 9 jurnalisti xuliqanlıq, narkotik saxlanılması, şantaj daxil olmaqla müxtəlif cəza ittihamları ilə həbsxanaya atıb. Beynəlxalq Jurnalistləri Müdafiə Komitəsi belə bir qənaətə gəlir ki, göstərilən ittihamlar jurnalistlərin peşəkar fəaliyyətləri üçün onlardan qisas almaq məqsədi ilə uydurulub. Bəyanatda həmçinin göstərilir ki, Azərbaycan mətbuata həbs cəzası kəsən ölkələrin ilk 7-liyindədir. Yerli ekspertlər də hesabatda qeyd olunan fikirlərlə razılaşır. Media Hüquqları İnstitutunun rəhbəri Rəşid Hacılı Dəyərlər Orqa deyib ki, təşkilatın yaydığı bu hesabat gerçəkliyi əks etdirir. Deməli, Azərbaycan son illərdə, deməli, bir neçə ildə, 2007-ci ildən başlayaraq, həbsdə olan jurnalistlərin sayına görə ölkələrin sırasında belə lider mövqelərini saxlamaqdadır. Və təəssüf ki, artıq 5 ilə yaxındır ki, yəni bu mövqeyini, belə deyək də, şərəfli olmayan mövqeyini tutub saxlamaqda davam etməkdədir. Bugün də Azərbaycanda həbsdə olan 10 ifadət haqqına görə həbs olunmuş, sözünə görə həbs olunmuş 10 şəxs var. Və bunların bir çoxu ya narkotik gəzdirmə ittihamı ilə, ya silah gəzdirmə ittihamı ilə s. Yəni, cinayət məcəlləsinin əslində ifadə zatı ilə bağlı olmayan, amma kimləri isə deməli həbs etməyə, onları həbs saxlamağa imkan verən başqa maddələrindən istifadə edərək həbs olunur. Yəni, hamı üçün aydındır ki, bunlar hamısı yalan deməli ittihamlardır və bunlar hamısı belə standart ittihamlardır ki, çox zaman həbsdə jurnalistlərə qarşı ifadə zatını bilməyə qarşı başqa şəxslərə qarşı da zatim oturur. İttihamlarda və başqa ittihamlarda istifadə olur. Ona görə təbii ki, bu təşkilat jurnalistlərin beynəlxalq təşkilat, jurnalistlərin təşkilatı bunlar hər il belə hesabatlar çıxış edirlər və hər zamanda onların hesabatları təbii ki, gerçəkliyi təşkil edilir və təəssüf ki, Azərbaycanda ki, bu gerçəklik də ürək açan deyil. Yenəsə Jurnalistlər Birliyinin rəhbəri Arif Əliyev də bildirib ki, Azərbaycanda doğrudan da narkotik və narkotikdən istifadə ittihamları ilə jurnalistlərin həbs olunması halları mövcuddur. Mən deyin, gəldiyi nəticələrlə razıyam. Azərbaycan uzun illər həbsdə olan jurnalistlərin sayına görə dünyanın diqqətini cəlb edib və bir müddət Avropada lider ölkə olub. Eyni ilə də bu həbslərin böyük əksəriyyətinin narkotik qaynağı, narkotik maddələrin istifadəsində və yaxud tələbatla bağlı olub. Olması bu da bir faktdır və jurnalistlərə qarşı ittiham aktlarında və ya məhkəmə hökmlərində öz əksini tapıb. Budur ki, bu nəticələr həqiqətən o qədər də uzaq deyil ki, Azərbaycanda jurnalistlər tez-tez həbs olunur, bu həbslər ən müxtəlif bəhanələrlə həyata keçirilir, amma əksər hallarda jurnalistlərin peşə fəaliyyəti ilə bağlı olur, çünki həbs olunan jurnalistlərin böyük qismi məhz tənqidi jurnalistikə ilə məşğul olan şəxslərdir. Zərqal qəzetinin baş redaktoru Elçin Şıxlı isə bildirib ki, heç bir beynəlxalq hesabat olmadan da vəziyyətin nə yerdə olduğunu yaxşı bilir. Mənə heç bir beynəlxalq təşkilatın hesabatı lazım deyil. Yəni, ona heç bir ehtiyac duymuram. Çünki o təşkilatların hesabatı olmadan da mən Azərbaycanda jurnalistika sahəsində vəziyyətin necə olduğunu çox gözəl bilirəm. Və lazımdırsa o təşkilatın özündən daha çox informasiya bilirəm. Bu bir, ikincisi də indi hesabat da yazırlar və ümumən götürdükdə obyektiv hesabatdır. Ola bilsin ki, ayrı-ayrı hallarda haradasa mübahisə eləmək olar, nəyəsə müzakirə eləmək olar. Amma ümumən vəziyyət, yəni özümüz onlardan da yaxşı bilirik ki, heç bir ürək açan deyil.